Beynəlxalq Qızıl Xaç Komitəsinin əməkdaşları Kəlbəcərdə ermənilər tərəfindən girov götürülən azərbaycanlılara baş çəkib. Dağlıq Qarabağda saxlanılan azərbaycanlılara ailələrindən məlumatlar çatdırılıb və onlardan da ailələri üçün məlumat alınıb. İki nəfər azərbaycanlıya 10-cu dəfə Beynəlxalq Qızıl Xaç Komitəsi dekabr ayının 9-unda baş çəkib. Dünyanın hər bir ölkəsində qaytarılma olması üçün ilk növbədə saxlayan tərəf razılıq verməlidir. Sonra qəbul edən tərəf qəbul etməyə razılıq verməlidir. Ondan sonra Beynəlxalq Qızıl Xaç Komitəsi vasitəçilik fəaliyyətini həyata keçirə bilər.